Salam hörmətli izləyicilər. Riyaziyyat Plus video dərslər kitabındakı mövzular üzrə video dərslərimizi davam etdiririk. Bugünkü mövzumuz paraqraf 18 törəmə və tətbiqləri mövzusu haqqında olacaq. Və mövzumuzun alt başlıqları belədir. Funksiyanın artma və azalma aralığı, böhran, ekstremum və stasionar nöqtələr, funksiyanın parçada araşdırılması. Qeyd etmək istəyirəm ki, Riyaziyyat Plus video dərslər kitabı digər kitablardan fərqli olaraq QR kod texnologiyası ilə hazırlanmışdır. Belə ki, siz mövzuları öyrənən zaman çətinlik çəksəz, həmin mövzunun daxilində yerləşdirilmiş QR kodları telefon və ya planşetin kamerası ilə skan edərək mövzunun video izahına baxa bilərsiniz. Kitabda həm mövzuların video izahı, həm də mövzu ilə bağlı test tapşırıqlarının video izahı mövcuddur. İndi mövzumuza keçək. Əvvəlcə, funksiyanın artma və azalma aralığı anlayışı ilə tanış olaq. Y bərabərdir fx funksiyası üçün, f'x böyük bərabərdir şərtini ödəyən x-lər funksiyanın artma aralığı, f'x kiçik bərabər şərtini ödəyən x-lər isə funksiyanın azalma aralığını göstərir. Və aşağıda gördüyünüz kimi, verilmiş funksiyanın artma və azalma aralığını tapmalıyıq. Amma əvvəlcə, qrafika əsasən artma və azalmanı necə təyin edəcəyimizə baxaq. Gördüyünüz kimi, şəkildə fx bərabərdir x kubu plus 3x kvadrat plus 1 funksiyasının qrafiki verilmişdir. X oxunun müsbət istiqamətinə doğru hərəkət etdikcə, əgər funksiyanın qrafiki yuxarı qalxırsa, bu funksiyanın artdığını, qrafik aşağı düşürsə, bu funksiyanın azaldığını göstərir. Deməli, şəkildən də göründüyü kimi, fx funksiyasının qrafiki əvvəlcə artır, daha sonra azalır və bundan sonra isə yenidən artır. Mən burada artma və azalma aralıqlarını fərqli rənglərlə göstərmişəm. Eyni zamanda üzərinə hansı aralıqda funksiyanın qrafikinin artdığını, hansı aralıqda funksiyanın qrafikinin azaldığını da yazmışam. Ancaq hal-hazırda bizim əsas məqsədimiz funksiyanın qrafiki olmadıqda belə, yəni bu şəkil bizim qarşımızda yoxdur. Bu halda funksiyanın artma və azalma aralığının necə tapılacağını öyrənməkdir. Başlayaq. Mərhələli şəkildə gedək. Birinci mərhələ. Birinci mərhələdə funksiyanın törəməsini alırıq. f'x bərabərdir x kubunun törəməsi 3x kvadratı plus 3x kvadratının törəməsi 3 vur 2, 6x plus 1, 1-in törəməsi 0. Funksiyanın törəməsini tapdıq. Və ikinci mərhələdə f'x böyük bərabərdir 0 yazaraq funksiyanın artma aralığını, üçüncü mərhələdə isə f'x kiçik bərabərdir 0 yazaraq funksiyanın azalma aralığını tapmalıyıq. Törəməni tapmışıq. 3x kvadratı plus 6x böyük bərabərdir 0. 3x-i mötərizə xaricinə çıxaraq x plus 2 böyük bərabərdir 0. Hər tərəfi 3-ə bölək. x plus 2 böyük bərabərdir 0. İntervallar metoduna keçək. Deməli, ifadəni 0-ə çevirən qiymətlər x-in yerinə 0 yazsaq, nəticə 0 olacaq və x-in yerinə mənfi 2 yazsaq, yenə hasil nəticəsi 0 olacaq. Mənfi 2 nöqtəsini və 0 nöqtəsini qeyd edək. İntervallar metoduna keçək. Mənfi 2-dən sol tərəfdə hər hansı qiymət götürsək, məsələn, mənfi 3 qiymətini buradan götürsək, mənfi 3-ü yerinə yazdıqda mənfi 3 vurulsun, mənfi 1. Mənfini mənfiyə vuranda işarə müsbət olur. Bura müsbət işarəni qoyaq. Mənfi 2 ilə 0 aralığında hər hansı bir qiymət, məsələn, mənfi 1 götürsək, mənfi 1 vurulsun, müsbət 1, işarə mənfi olacaq və 0-dan böyük hər hansı bir ədəd. Misal üçün, 1 götürsək, 1 vurulsun 3, işarə müsbət olacaq. Bizə lazım olan hissə böyük bərabərdir, yəni 0-dan böyük və bərabər olan hissədir. Deməli, mənfi sonsuzluq, 2 aralığı və 0, müsbət sonsuzluq aralığında işarənin müsbət olduğunu görərik. Beləliklə, mənfi sonsuzluq, mənfi 2 aralığında funksiya artan, eyni zamanda 0, müsbət sonsuzluq aralığında da eyni qaydada funksiya artandır. Qrafiklə yoxlayaq.
Həqiqətən də mənfi sonsuzluq mənfi kar aralığında funksiyanın artdığını görürük. Digər tərəfdən, 0-dan müsbət sonsuzluğa qədər yenə də qrafika görə funksiya artandır. Keçək azalma aralığını tapmağa. Yenə eyni ifadəni kiçik də bərabərdir 0 şəklində yazmalıyıq. Yəni 3x kvadratı plus 6x kiçikdir, bərabərdir 0. İntervallar metoduna keçsək yenə eyni üsul alınacaq və bu dəfə plus minus plus yazdıqdan sonra kiçik bərabərdir olduğuna görə mənfi işarə ilə verilmiş hissəni götürməliyik. Yəni, mənfi 2 0 aralığında funksiya azalandır. Beləliklə, funksiyanın artma və azalma aralığını tapmış olduq. Təkrarən qeyd edirəm. Hal-hazırda baxdığımız üsul qrafik olmadıqda funksiyanın artma və azalma aralığını tapmağa imkan verir. Yoxlasaq, həqiqətən də görərik ki, mənfi sonsuzluq mənfi 2 aralığında, mənfi sonsuzluq mənfi 2 aralığında funksiya artır. Bundan başqa 0 müsbət sonsuzluq aralığında yenə də funksiya artır. Eyni qaydada mənfi 2 0 aralığında, mənfi 2 0 aralığında funksiyanın azaldığını qrafikdən asanlıqla görmək olar. Mövzumuzu davam etdiririk. Böhran nöqtələri haqqında danışaq. Törəmənin 0-a bərabər olduğu və törəmənin olmadığı daxili nöqtələr böhran nöqtələri adlanır. Funksiyanın maksimum və minimum nöqtələri onun ekstremum nöqtələri adlanır. Fx funksiyası x0 nöqtəsində artmadan azalmaya keçirsə, x0 nöqtəsi maksimum nöqtə, fx0 isə funksiyanın maksimum qiyməti adlanır. Fx funksiyası x0 nöqtəsində azalmadan artmaya keçirsə, x0 nöqtəsi minimum nöqtə, fx0 isə funksiyanın minimum qiyməti adlanır. Funksiyanın törəməsinin 0-a bərabər olduğu nöqtələrə stasionar nöqtələr də deyilir. Qeyd: törəmənin 0-a bərabər olduğu nöqtə ekstremum nöqtəsi olmaya da bilər. İndi bu anlayışları praktiki olaraq gözdən keçirək. Gördüyünüz kimi, ekranda müxtəlif funksiyaların qrafikləri verilmişdir. Sol tərəfdə fx bərabərdir x kubu plus 3x kvadratı plus 1 funksiyasının qrafiki. Ortada jx bərabərdir 2x kubu plus 2 funksiyasının qrafiki və sağ tərəfdə tx bərabərdir mənfi 2x kubu plus 2 funksiyasının qrafiki göstərilmişdir. Burada A, B, C və D nöqtələri. A, B, C və D nöqtələri böhran nöqtələridir. Əvvəldə qeyd etdiyimiz kimi, böhran nöqtələri törəmənin 0-a bərabər olduğu və ya törəmənin olmadığı nöqtələrdir. A və B nöqtələri ekstremum, yəni maksimum və minimum nöqtələridir. Gördüyünüz kimi, A nöqtəsi və B nöqtəsi sol tərəfdəki qrafikdə göstərilmişdir. Bunlara ekstremum nöqtələri deyilir. Şəkildə əsasən ekstremum nöqtələrini ayırmaq asandır. Gördüyünüz kimi, funksiya artmadan azalmaya keçdikdə, əmələ gələn nöqtə, yəni A nöqtəsi, funksiyanın maksimum nöqtəsi. Azalmadan artmaya keçdikdə isə əmələ gələn nöqtə, yəni B nöqtəsi isə funksiyanın minimum nöqtəsidir. C və D nöqtələri ekstremum nöqtələr deyil. Yəni, C və D nöqtələri maksimum və minimum nöqtələr deyil. Diqqət etsəz, ortadakı qrafikdə C nöqtəsinə qədər funksiyanın qrafiki artandır. C nöqtəsindən sonra yenə də funksiyanın qrafiki artandır. Yəni, nöqtənin maksimum və ya minimum nöqtə olması üçün qrafik ya artmadan azalmaya keçməlidir, burada gördüyünüz kimi, ya da azalmadan artmaya keçməlidir. Sağ tərəfdəki qrafiklərə diqqət etsək, bu qrafiklərin, iki qrafikin heç birində artmadan azalmaya və ya azalmadan artmaya keçmə yoxdur. Ona görə də C və D nöqtələri böhran nöqtəsi olsa da, yəni burada törəmə 0-a bərabərdir, ekstremum nöqtəsi, yəni minimum və ya maksimum nöqtələr deyil. İndi, əgər gözümüzün qarşısında qrafik şəkil olmazsa, böhran nöqtələrinin maksimum minimum nöqtələrin necə tapılacağını gözdən keçirək. Yenə mərhələli şəkildə misalı həll edək. Fx bərabərdir x kubu plus 3x kvadratı plus 1. Funksiyanın maksimum və minimum nöqtələrini, eyni zamanda maksimum və minimum qiymətlərini tapaq. Birinci işimiz törəməni almaqdır. F'x bərabərdir x kubunun törəməsi 3 x kvadratı plus 3x kvadratının törəməsi 3 vurulsun 2, 6 x kvadratının törəməsi x. Birində törəməsi 0-a bərabərdir. Deməli, funksiyamızın törəməsi 3x kvadratı plus 6x şəklində olacaq.
Bundan sonra törəməni sıfıra bərabərləşdirək və x-ləri tapaq. 3x-i mötərizə xaricindən çıxaraq x plus 2 bərabərdir 0. Buradan x bərabərdir 0 və x bərabərdir mənfi 2 qiymətlərini taparıq. X bərabərdir 0 və x bərabərdir mənfi 2 funksiyanın böhran nöqtələridir. Bu böhran nöqtələrinin maksimum və minimum olduğunu tapmaq üçün ədəd oxu üzərində mənfi 2 və 0 nöqtələrini qeyd edək. Bundan sonra isə intervallar metoduna oxşar şəkildə mənfi 2-dən sol tərəfdəki hər hansı qiyməti, mənfi 2 ilə 0 arasındakı hər hansı qiyməti və 0-ın sağındakı hər hansı bir qiyməti törəmədə yerinə yazaq və törəmənin işarəsini müəyyənləşdirək. Əvvəlcə, mənfi 2-nin sağında mənfi 3 qiymətini götürək. Deməli, törəmədə yerinə yazsaq, 3 vurulsun mənfi 3-ün kvadratı plus 6 vurulsun mənfi 3 bərabərdir. 3 vurulsun 9, 27, 6 vur mənfi 3 çıxılsın 18, bərabərdir 9 taparıq. Deməli, mənfi 2-nin sol tərəfində işarə müsbətdir. İndi, mənfi 2 ilə 0 arasında hər hansı bir qiymət, məsələn, mənfi 1-i götürək və törəmədə yerinə yazaq. 3 vurulsun mənfi 1-in kvadratı, plus 6 vurulsun mənfi 1, bərabərdir 3 vur 1. 3 çıxılsın 6, bərabərdir mənfi 3. Deməli, mənfi 2 ilə 0-da, mənfi 2 ilə 0 aralığında törəmənin qiyməti mənfi oldu. Və 0-dan böyük hər hansı bir ədədi yerinə yazsaq, məsələn, 1-i yerinə yazsaq, asanlıqla görərik, 3 üstə gəl 6, işarə, cavab 9, işarə isə müsbətdir. İndi gəldi əsas məsələyə. Əgər törəmənin işarəsi nöqtənin ətrafında müsbətdən mənfiyə yerini dəyişirsə, bu nöqtə funksiyanın maksimum nöqtəsi. Mənfidən müsbətə yerini dəyişirsə, bu nöqtə funksiyanın minimum nöqtəsidir. Beləliklə, x bərabərdir 0 nöqtəsi funksiyanın minimum nöqtəsi, x bərabərdir mənfi 2 isə funksiyanın maksimum nöqtəsi oldu. Bundan sonra funksiyanın maksimum və minimum qiymətlərini hesablaya bilərik. Bunun üçün aldığımız qiymətləri, yəni x-in 0 və mənfi 2 qiymətlərini funksiyanın özündə, törəməsində yox, özündə, buna diqqət edin, yerinə yazmaq lazımdır. Əvvəlcə f0-ı hesablayaq. f0 bərabərdir, x-in yerinə 0 yazdıqda 0 üstə gəl 0 üstə gəl 1. Cavabımız 1 olacaq. İndi isə mənfi 2-ni hesablayaq. F mənfi 2 bərabərdir mənfi 2-nin kubu plus 3 vurulsun mənfi 2-nin kvadratı plus 1 bərabərdir mənfi 2-nin kubu mənfi 8 plus 3 vur 4 12 plus 1 bərabərdir 5. Deməli, funksiyanın minimum qiyməti x0 bərabərdir 1, funksiyanın maksimum qiyməti isə 5-ə bərabərdir. Həqiqətən də qrafika baxsaq, görərik ki, funksiya özünün ən böyük qiymətini mənfi 2 nöqtəsində alır, bu qiymət 5-ə bərabərdir. Bundan başqa, funksiya özünün ən kiçik qiymətini 0 nöqtəsində alır və bu qiymət 1-ə bərabərdir. Beləliklə, fx bərabərdir x kubu plus 3x kvadratı plus 1 funksiyasının minimum və maksimum nöqtələrini eyni zamanda minimum və maksimum qiymətlərini tapmış olduq. Yadda saxlayırıq ki, minimum və maksimum nöqtə dedikdə söhbət x-lərdən gedir. Minimum və maksimum qiymət dedikdə isə söhbət funksiyanın qiymətindən, yəni fx-dən gedir. İndi sağ tərəfdəki funksiyalarımızı nəzərdən keçirək. Gördüyünüz kimi,
Jx bərabərdir 2x kubu plus 2-yi və tx bərabərdir mənfi 2x kubu plus 2. Funksiyaları və onların qrafiki verilmişdir. Əvvəl də qeyd etdiyimiz kimi, burada göstərilən C və D nöqtələrində teoremə sıfıra bərabər olsa da, bunlar maksimum və ya minimum nöqtələri deyil. Nəyə görə? Çünki gördüyünüz kimi, funksiya C nöqtəsinin solunda artır və sağında yenə artır. Digər şəkildə isə D nöqtəsinin həm solunda, həm də sağında funksiyanın qrafiki azalır. Yaxşı, funksiya yoxdursa, bunu necə təyin edə bilərik? Ümumiyyətlə, tək dərəcədən funksiyalarda, yəni x kubu, x üstü 5, x üstü 7 kimi funksiyalarda, teoremənin sıfıra bərabər olduğu nöqtələr, ekstrem nöqtələr, yəni maksimum və ya minimum nöqtələr olmur. Bunu belə də yadda saxlaya bilərsiniz. Həll qaydası necədir? Yenə birinci mərhələdə teoreməni tapaq. J, x bərabərdir, 2 vurulsun 3, 6, x kvadratı, 2-nin teoreməsi 0. Və bunu sıfıra bərabər yazsaq, 6x kvadratı bərabərdir 0, buradan x bərabərdir 0 olduğunu alarıq. Həmin 0 qiymətini ədəd oxu üzərində qeyd edək. Və 0-dan sol tərəfdə hər hansı bir qiymət, məsələn, mənfi 1 qiymətini yerinə yazsaq, 6 vurulsun mənfi 1-in kvadratı işarə olacaq müsbət. Və 0-ın sol tərəfindən hər hansı bir qiyməti, məsələn, müsbət 1-i yerinə yazsaq, yenə müsbət 6 alınacaq, burada da işarə müsbət olacaq. Əvvəl qeyd etmişdik ki, işarə müsbətdən mənfiyə keçəndə həmin nöqtə maksimum nöqtə, mənfidən müsbətə keçəndə isə həmin nöqtə minimum nöqtədir. Burada gördüyünüz kimi işarə dəyişməsi yoxdur. Sıfırın həm sağında, həm solunda işarə müsbətdir. Ona görə bu nöqtədə teoremə sıfıra bərabər olsa da nöqtə maksimum və ya minimum nöqtə, yəni ekstremum nöqtə deyil. Eyni qaydada ikinci funksiyaya da baxa bilərik. Tx funksiyasında teoreməsini alsaq, t-x bərabərdir mənfi 6 x kvadratı bərabərdir 0 yazsaq, x bərabərdir 0 alarıq. Yenə də ədəd oxu üzərində 0-ı qeyd edək. Bundan sonra əvvəlcə mənfi 1-i yerinə yazaq. Mənfi 6 vurulsun, mənfi 1-in kvadratı müsbət olacaq və bu işarə mənfidir. Müsbət 1-i yerinə yazsaq, mənfi 6 vurulsun 1, yenə də işarə mənfidir. Gördüyünüz kimi, yenə işarə dəyişməsi yoxdur. Sıfırın solunda da işarə mənfi, sağında da işarə mənfi olduğuna görə, burada da ekstremum nöqtəsi yoxdur. Beləliklə, baxdığımız hissəni təkrarlasaq, qrafiklər üzərində göstərilmiş A, B, C və D nöqtələrində gördüyünüz kimi, teoremə sıfıra bərabərdir. A nöqtəsi maksimum nöqtədir, çünki burada funksiyanın qrafiki artmadan azalmaya keçir. Başqa sözlə, işarə müsbətdən mənfiyə dəyişir. B nöqtəsi minimum nöqtədir, çünki burada funksiyanın qrafikinə əsasən azalmadan artmaya keçdiyini görə bilərik. Başqa bir sözlə, işarə mənfidən müsbətə dəyişir. C nöqtəsində isə işarə dəyişməsi yoxdur. Ona görə bu nöqtədə teoremə sıfıra bərabər olsa da maksimum və ya minimum nöqtə anlayışı verilmir. Və eyni qayda D-yə də aiddir. Və mövzumuzun növbəti hissəsində funksiyanın parçada ən böyük və ən kiçik qiymətlərinin tapılması haqqında danışacaq. Yenə də bunu konkret misal üzərində sizə göstərəcəm və mərhələli şəkildə ardıcıllıqla əməliyyatları icra edəcək. Fx bərabərdir x kubu plus 3x kvadratı plus 1 funksiyasının mənfi 1, 1 parçasında ən böyük və ən kiçik qiymətlərini tapın. Gördüyünüz kimi, mənfi 1, 1 parçasını mən şəkil üzərində qeyd etmişəm və bu parçada funksiyaya diqqət etsək, qrafikdən görə bilərsiniz ki, burada funksiyanın ən kiçik qiyməti 1-ə bərabərdir, ən böyük qiyməti isə 5-ə bərabərdir. İndi şəkil, qrafik olmadan ən böyük və ən kiçik qiymətləri necə tapacağımızı nəzərdən keçirək. Yenə mərhələli şəkildə gedək. Birinci addım, f'x, yəni funksiyanın teoreməsini tapırıq. Bərabərdir x kubunun teoreməsi 3x kvadratı, plus 3 vur 2, 6x, 1-in teoreməsi 0. Teoreməni aldıqdan sonra onu 0-a bərabər yazırıq. Və yenə eyni qaydada 3x-i mötərizə xaricdən çıxaraq, x üstə gəl 2, bərabərdir 0. Buradan da x bərabərdir 0 və x bərabərdir mənfi 2 nöqtələrini alarıq. Məsələnin bundan sonraki hissəsi çox vacibdir. X üçün 2 qiymət tapdıq. Ancaq bizə parça verilib. Bu parça mənfi 1, 1 parçasıdır. 0 nöqtəsi verilmiş parçaya, yəni mənfi 1, 1 parçasına daxildir. Mənfi 2 nöqtəsi isə
verilmiş parçaya daxil deyil. İkinci mərhələyə keçəndə biz tapdığımız x-ləri və parçanın uc nöqtələrini funksiyanın özündə yerinə qoyub yoxlamalıyıq. Ancaq bu zaman diqqət edirik ki, tapdığımız x-lərdən hansı parçaya daxildirsə, ancaq onu yerinə qoyub yoxlamalıyıq. Yəni, x bərabərdir mənfi 2 nöqtəsi verilmiş parçaya daxil olmadığına görə, bu qiymət məsələnin sonraki hissəsində bizə lazım deyil. Beləliklə, əvvəlcə, parçanın uc nöqtələri f mənfi 1-i, f 1-i. Sonra isə x bərabər 0 nöqtəsi parçaya daxil olduğuna görə f 0-ı tapmalıyıq. Və hesablayaq. Mənfi 1-in kubu üstə gəl 3 vurulsun mənfi 1-in kvadratı üstə gəl 1. Bərabərdir. Mənfi 1-in kubu mənfi 1 üstə gəl mənfi 1-in kvadratı müsbət 1 3 üstə gəl 1. Bərabərdir 3. F 1-i hesablayaq. Deməli, 1-in kubu üstə gəl 3 vurulsun 1. 3 üstə gəl 1. Bərabərdir 5 və F 0-ı hesablayaq. 0 üstə gəl 0 üstə gəl 1. 1. Tapdığımız qiymətlər daxilində ən böyük ədəd 5, ən kiçik ədəd isə 1-ə bərabərdir. Deməli, baxılan parçada, yəni mənfi 1, 1 parçasında funksiyanın ən kiçik qiyməti, minimum qiyməti 1, yəni söhbət bu nöqtədən C nöqtəsindən gedir. Ən böyük qiyməti isə, yəni maksimum qiyməti isə 5-dir. Yəni söhbət bu nöqtədən D nöqtəsindən gedir. Beləliklə, funksiyanın parçada ən böyük və ən kiçik qiymətlərinin tapılmasını da nəzərdən keçirmiş olduq. Teoremə vasitəsilə funksiyanın araşdırılması çoxlarının qarışdırdığı bir mövzudur. Ümid edirəm ki, bu video müəyyən qədər sizə kömək etmiş olacaq. Beləliklə, bu videonu yekunlaşdırdıq. Növbəti videolara qədər. Sağ olun.